Beləliklə Talib Taleydən ref gəlir. Para para pul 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 para. Onsuz günümüz qara, onsuz düşərik dara. Bütün adam nəsli olur onun möhtacı. Hamı üçün şirin də əslində acıdır acı. Nə qədər çox olsa da o qədər də gün xoş keçər. Kim onuncu tərə tökər, həcrə riskəyə gedər. İnsan nəsli onun üçün biri-birini didər. Kim üçün sel kimidir, kimdən də uzaq düşər. Onsuz zəyif güçsüzsən, bu həyatda yersizsən. Heç qazana bilməsən, həyatından bezirsən. Nə qədər çox olsa da insan üçün azdır. Əslində heç nədir, bir parça kağızdır. Gərək onu qazanasan, gəlməz ki dura-dura. Hamı üçün gərəkdir, para-para, pul-para. Belə-belə sözlər var idi, yazdırın.